Özbəkistanın qərbində Sırdərya vilayətində Müdafiə Nazirliyinin ambarında baş verən partlayışın fəsadları açıqlanıb. Hadisə nəticəsində minlərlə yaşayış və qeyri-yaşayış sahəsinə ziyan dəyib. Müəyyən edilib ki, 3742 binanın dam örtüyü, tavanı, pəncərə və qapıları qismən zədələnib. Partlayış nəticəsində dəymiş ziyanı qiymətləndirmək üçün müvafiq idarələrin və yerli hakimiyyət orqanlarının nümayəndələrinin daxil olduğu xüsusi işçi qrup yaradılıb. Xatırladaq ki, oktyabrın 22-sində Müdafiə Nazirliyinin ambarında partlayış baş verdiyi barədə məlumat yayılıb. Ölkənin Səhiyyə Nazirliyindən verilən məlumata görə isə hadisə nəticəsində 16 nəfər xəsarət alıb.